Mərasimdə Azərbaycan Respublikası Ədliyyə Nazirliyinin Göyçay rayon Gediyaş şöbəsinin rəisi Könül Məmmədova, baş həkimin müavini Ləman Hacıyeva və doğum şöbəsinin müdürü Sima Qasımova çıxış edib. Natiqlər gənc ailələrin maariflənməsi yönündə tövsiyələrini verib, ailədə valideynin rolu və yeni doğulmuş körpələrin sağlam cəmiyyətə formalaşması üçün valideyn rolundan danışıblar. Aksiya çərçivəsində Göyçay rayon Gediyaş şöbəsi tərəfindən yeni doğulmuş körpələrə doğum haqqında şəhadətnamə verilib. Buna isə ən çox sevinən valideynlər olub. Sağ olsun ölkəmizin prezidenti ki, bunu bizim üçün belə bir tədbir təşkil ediblər ki, biz bunu uşaq doğulduğu 10 gündən sonra bu bizə təntənəli surətdə əsasən də bugün bizə bu təqdim olunur. Uşaqların beynəlxalq müdafiəsinin günü münasibətilə biz bugün 41 yeni doğulmuş uşağa doğum haqqında şəhadətnamə təqdim etdik. Bizim üçün də sevindirici bir haldır ki, valideynlərin üzündə olan təbəssüm bizə dünyaları bəxş etdi. Tədbirdə əsasən mayın 20-sindən bu günə qədər dünyaya göz açmış 50-yə yaxın körpəyə doğum haqqında şəhadətnamələri onların valideynlərinə təqdim edilib. Yeni doğulan körpələrin valideynləri isə təbrik edilib. Gültəkin Əliyeva, Rəşid Rəşidov, Dünya TV.